44 günlük müharibədə və əldə etdiyimiz qələbədə biz Azərbaycan qadınının qəhrəmanlığının bir daha şahidi olduq ki, ərazi bütövlüyümüz, sərhəd tamlığımız uğrunda canını fəda edən şəhid və qəzilərimizi yetişdirəndə məs Azərbaycan qadınları idi. Azərbaycan qadınları nə qədər çətinliklərlə üzləşsələr belə, oğul itirdilər, həyat yoldaşı itirdilər, ata itirdilər. Amma buna rəğmən heç vaxt sımmadılar. Ofeliya Salmanova gənclərin nümunə götürdüyü qəhrəmand, general Polad Həşimovun xanımıdır çalışdığı Bakı Şəhər Baş Təhsil İdarəsində üzərinə düşən məsuliyyətin öhtəsindən layiqincə gəlir. Üstəlik Polad Həşimovun adına layiqli evladlar böyüdür. Təhsil sahəsi həmişə mürəkkəb bir sahə olub, çətin bir sahə olub, amma əgər istənilən nəticələr əldə edilirsə, bizim qarşımıza qoyduğumuz məqsədlərə çata biliriksə, təhsil sahəsi mənimə görə ki, ən maraqlı bir sahədir. Mən bir anayam və şəhid xanımıyam və mənim himayəmdə 3 şəhid evladı var. Əlbəttə ki, mənim ən böyük arzumum evladlarıma şəhid nin adına layiq etdirməkdir. Turanə Tağızadə, Mirrəsul Cəfərov, ATV xəbər.